Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Bryansk şəhərinin hava limanı pilotsuz təyyarə ilə hücuma məruz qalıb. Oxu24.com xəbər verir ki, Bryansk vilayətinin gubernatoru Aleksandr Bogomuz öz Telegram kanalında bildirib. Onun sözlərinə görə pilotsuz təyyarə Rusiyanın hava hücumunda müdafiə sistemi tərəfindən vurulub. Rusiya Silahlı Qüvvələrinin hava hücumunda müdafiə sistemləri Ukrayna Silahlı Qüvvələrinin növbəti hücumunu dəf edib. Müdafiəçilərimizin sayəsində Bryansk vilayəti üzərində pilotsuz uçuş aparatı vuruldu, deyə məlumatda bildirilir. Qubernator əlavə edib ki, təlafət və dağıntı yoxdur. Pilotsuz təyyarənin konkret nəyə hücum etmək istədiyini dəqiqləşdirməliyəm.